Azərbaycan prezidenti Romadan Milana gəldi. Daha sonra isə Koma gölünün qərb sahilində yerləşən Çernobil şəhərinə təşrif buyurdu və elə Çernobil şəhəri hər il beynəlxalq əhəmiyyətli tədbirə ev sahibliyi edir Çernobil forumuna və bu forum çərçivəsində iqtisadi, siyasi məsələlərdən danışılır. Dünyanın narahat edən məsələlər ətrafında liderlər və müxtəlif şəxslər müzakirələr aparırlar. Elə Azərbaycan prezidentinin də bu dəfə çıxışı oldu. Bir neçə dəqiqə öncə AR24-ün tamaşaçıları da həmin çıxışı izlədilər. Vacib nüansları vurğulayacağım. Dövlət başçısı hansı məqamlardan danışdı? Artıq xatırlatdın ki, bugün Azərbaycanla İtaliya arasında enerji istiqamətində əməkdaşlıq daha da gücləndirilir. Dövlət başçısı dedi ki, İtaliya bizim ən böyük tərəfdaşımızdır və İtaliyanın təbii qaz təchizatı baxımından Azərbaycan ikinci pillədə dayanır. Xam neft baxımından isə birinci pillədə dayanır. Yəni enerji sektoru bizim əməkdaşlığımızın əsas istiqaməti olaraq dəyərləndirilməlidir. Amma dövlət başçısı həmçinin əlavə elədi ki, təkcə burada iqtisadi əlaqələrdən söhbət getmir, həm də siyasi müstəvidə əməkdaşlığımız çox önəmlidir. Eləcə də mədəni və təhsil sahəsində əməkdaşlığımızın perspektivlərindən danışdı. Bir daha xatırlatdı ki, Azərbaycanın AD Universiteti ilə İtaliyanın 5 universiteti arasında əməkdaşlıq haqqında razılıq əldə olunub ki, məhz bu razılıq əsasında da müxtəlif tələbələr həmin universitetə təhsil almaq şansı qazanırlar. Və əlbəttə ki, Azərbaycan üçün həssas olan məsələ, Qarabağ məsələsinə Çernobil forumunda dövlət başçısı mütləq toxunmalıydı və elə toxundu da qeyd elədi ki, 30 ilə yaxın illər ərzində Qarabağ bölgəsi xüsusilə də Ermənistanın işğalı altında qalıb. Azərbaycan buna dözə bilməzdi. Biz beynəlxalq hüquq çərçivəsində məsələnin həll edilməsi üçün müxtəlif səylər göstərdi. BMT-nin 4 qətnaməsini dövlət başçısı bir daha xatırlatdı. Dedi ki, bu 4 qətnaməyə əməl olunmadı. ATT Minsk qrupunun fəaliyyətsizliyindən də danışdı. Dedi ki, ATT Minsk qrupu da hər hansı bir iş görə bilmədi. Bu səbəbdən də bizim bircə variantımız var idi. Qarabağı işğaldan özümüz azad etməli idi və 44 gün ərzində buna nail olduq. Lazımı addımlar atıldı, amma Ermənistan tərəfi yenə də dayanmadı. Bu səbəbdən ötən ilin sentyabrında antiterror tədbirləri zamanı ərazi bütövlüyümüzün yenidən təmin olunması haqqında da forum iştirakçılarını dövlət başçısı məlumatlandırdı. Bu da bir istiqamət idi. Növbəti istiqamət isə COP29 idi ki, COP29-u ev sahibliyi edəcəyimizlə bağlı dövlət başçısı bəzi önəmli məlumatları verdi. Dedi ki, 200-ə yaxın ölkənin razılığı əsasında Azərbaycan bu tədbirə ev sahibliyi edəcək, körpülərin qurulmasında vasitəçi olacaq. Daha sonra isə dövlət başçısına suallar ünvanlandı. Moderatorun sualında xüsusilə də körpülərin qurulmasından danışırıqsa, o zaman niyə 5 İtaliya parlamentarisinə belə deyək də arzu olunmaz şəxs elan edilib və həmin şəxslərin ölkəyə gəlməsinə icazə verilmir sualı ünvanlandı. Dövlət başçısı buna da aydınlıq gətirdi. Dedi ki, təəssüflər olsun ki, biz Avropa Şurası Parlament Assambleyası ilə hər zaman əməkdaşlıq etməkdə maraqlı olmuşuq. Azərbaycana qarşı müxtəlif qərəzli addımlar atılsa da hər zaman bu əməkdaşlığın inkişafına çalışmışıq. Amma antiterror tədbirlərindən sonra Azərbaycan ərazi bütövlüyünü təmin etdikdən sonra təəssüflər olsun ki, bu qərəz daha da artdı. Yəni biz bilirik ki, Avropa Şurası Parlament Assambleyası Azərbaycanla bağlı hansı qərarı verdi, Azərbaycan fəaliyyətinin dondurulması ilə bağlı məsələni qaldırdı. Məhz dövlət başçısı xatırlatdı ki, bu Azərbaycan ərazi bütövlüyünün təmin olunmasından sonra baş verdi. Bu səbəbdən də Azərbaycan da təəssüf edir ki, həmin İtaliyalı parlamentarilər də bu qanunun lehinə, bu səs vermənin lehinə çıxış etdilər və Azərbaycanla İtaliya arasında əlbəttə ki, bu məsələ ilə bağlı əslində danışılması məqamlar var. Körpülərin salınmasından danışılırsa bu nüansı xüsusilə vurğulamalıyıq. Rusiya-Ukrayna müharibəsinə gəldikdə isə son olaraq bundan da danışım qısa şəkildə. Dövlət başçısı qeyd elədi ki, biz Ukraynanın ərazi bütövlüyünü tanıyırıq. Bütün ölkələrdə ərazi bütövlüyünü tanıdığımız kimi eləcə də Ukraynayla bağlı da bu məsələdə obyektiv davranırıq. Amma anti-Rusiya kampaniyasına da qoşulmaq niyyətində deyilik. Xüsusi bir məqamı da vurğuladı. Dedi ki, biz Qarabağ müharibəsi zamanı Ukraynanın etdiyindən fərqli bir hərəkət etməmişik, fərqli bir addım atmamışıq. Necə ki, Ukrayna öz ərazi bütövlüyünü təmin edib, eləcə də Azərbaycan heç kimin dəstəyi, köməyi olmadan
buna nail olub. Yəni bir növ dünyaya səsləndi ki, Ukraynaya qarşı necə münasibət varsa, Azərbaycana qarşı da eyni mövqe sərgilənməlidir. Dövlət başçısının çıxışından önəmli nüansları diqqətinizə çatdırdım. Yeniliklər olduqca yenə də sizinlə bölüşəcəyik. Əlbəttə ki, Çernobiyada səhər saatlarından etibarən çox güclü yağış yağır. Elə Koma gölünün ətrafındakı mənzərəni də sizinlə bölüşmüş olduq. İndi isə qeyd elədiyim kimi rəsmi görüşlər keçiriləcək. Hansı görüşlər reallaşacaq, o haqda da sizə ətraflı məlumat verəcəm. Hələ ki, Çernobiyadan, Koma gölünün ətrafından diqqətinizə çatdırmaq istədiklərim bunlardan ibarətdir.